buraxılışın adı qeyri-rəsmidir. Düşünürəm ki, maksimum dərəcədə biz səmimi söhbət edə biləcəyik. Bu günlərim Azərbaycan mediası Azərbaycan ordusundan və onun sözsüz ki, ali baş komandanlığından çox-çox aşağı səviyyədədir. Özümüzün yeni nəsli jurnalistlərini yaradırdıq. Jurnalistika fakültəsindən gələn adamları işə götürmək ümumiyyətlə olmaz idi. Niyə bəzən çox sərt olurdunuz? Kiminki üstünə mən, məsələn, səsimi qaldırmışam, indi onlardan üzr istəyirəm. Aynəs fəaliyyəti zamanı bizim ofisimizə bir çimadan pulla gələnlər də var idi. Siz bir biznesmen kimi bəyan edə bilirsiniz, sizin nə qədər vəsaitiniz var? Sözsüz ki, amma bunun üçün hazırlaşmaq lazımdır. Siz şəhərdən kənarda yaşayırsınız. Böyük şəhərlər, meqapolislər satqın olur. Mən çalışıram satqınlardan uzaqlaşım. Ən pis xüsusiyyət, hansı xüsusiyyət? Bizim ölməyimizin yeganə səbəbi bizim yaranmağımızdır. Anadan olmasaydı heç birimiz ölməzdik. Amma anadan olmuşuqsa, öləndə də heç olmasa adam gərək kişi kimi ölsün.